Mən qısa çıxış eləyəcəm. Bu hakimiyyət artıq anlamalıdır ki, bir insanı öldürməklə, jurnalistləri həbsə atmaqla heç nə həll olunmur. Yəni, mən öz üzərimdən götürürəm ki, məni həbsə atanda elə bildi ki, daha Mehman Hüseynovlar yetişməyəcək, blogerlər yetişməyəcək, amma bu əks effekti verir həmişə. Yəni, bir insana baxıb, ruhlanan gənclər var, yəni fəaliyyətə keçən gənclər var və bu da həmişə əks effekti verir. Elmar Hüseynovu öldürməklə mən düşünmürəm ki, Azərbaycanda jurnalistlərin səsini boğmaq kimi qələmə vermək olar. Çünki Elmar, mən misal üçün jurnalistika və blogerli fəaliyyətimi Elmar Hüseynov kimlərə baxıb ruhlanıb bu işə başlamışam və ona görə də mən buradan media vasitəsilə həm hakimiyyətə çağırış edirəm ki, həbsdə olan jurnalistləri dərhal azad etməlidir. Demokratiya uğrunda, azad söz uğrunda, azad media uğrunda mübarizənin önündə gedən şəxsiyyətlərdən biri idi. Məhz buna görə qətlə yetirildi. Və bu müddətdə Elmara verilən bu qiymətin doğrudan da obyektiv qiymət olduğunu, həqiqət əks elətdirdiyini təsdiq elədi. Eyni zamanda 15 il ərzində Elmarın qatillərinin tapıb qanun qarşısında cavab verməməsi bizim o zamandan deməyə başladığımız bir fikirdə təsdiq elədi ki, bu qətlin arxasında dayanan hakimiyyətdir, Əliyev rejimidir, bu rejimdir bu Elmarı qətlə yetirir. Və təbii ki, qatillərin özlərini, özünü ifşa eləyəcəyini gözləmək sadəlövhlü olardı. Necə ki, son vaxtlarda bunlar islahat nağıllarına başlayıblar və bu nağıllara ölkədə onsuz da inanan yoxdur. Amma 9 fevralda nağıllara inanan 3-5 adam var idi Azərbaycanda, onların da xəyalları çilik-çilik oldu. İndi hakimiyyətin çox az ehtimal olsa da islahatçı olduğunu sübut eləməyə sadə bir üsulu var. Elmarın qatillərini tapıb qanun qarşısına cavab verməsini təmin etsinlər, onda kimsə inana bilər ki, bu hakimiyyət Azərbaycanda nə isə dəyişmək niyyətindədir, nə isə dəyişmək qüdrətindədir. Sintaqa kömək edək, o da boğulur. Və bütün bunların sonunda o xəyanət görsənir ki, Elmara qarşı böyük bir xəyanət baş verir. Və insanı təsirli edən və insanın çox belə qəzəbli edən məhz bu xəyanətin baş verməsidir. Yəni, xəyanət əslində bu münasibətdə baş verdi. Və təəssüf ki, bugün də bu xəyanət davam edir. İndi hüquq mühafizə orqanlarında Elmarın qətlə yetirildiyi vaxt rəhbərlik edən insanlar yoxdur. İslahatlar aparılır hüquq mühafizə sistemində. Elmarın qətlinin araşdırılması əslində bu islahatların tərkib hissəsi olmalıdır. O zaman bu islahatlar səmimi, gerçək və bizim inamımızı özümüzə qaytaran bir islahat olacaq. Ona görə ümid edək ki, heç olmasa 15 ildən sonra Elmarın o toz basmış istintaq işi təzədən götürülsün və onlar gerçək həqiqət üzə çıxsın. Görək sifarişçilər kim idi, bu işi kimlər icra etdilər. Həqiqətən bir obyektiv, bir ədalətli bir araşdırma gözləyirik və bu heç zaman gec deyil.